Azərbaycanın Laçın rayonunun Ermənistan tərəfindən işğal olunmasından 27 il ötür. Bu münasibətlə Sumqayıt İctimaiyyəti tərəfindən Yeni Azərbaycan Partiyası Sumqayıt Şəhər Təşkilatının inzibati binasında tədbir keçirilib. Öncə Laçın rayonundan bəhs edən video sarxa baxılıb. Tədbirdə çıxış edən şəhər icra hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov qeyd edib ki, 1992-ci il mayın 8-də Şuşa şəhəri ermənilər tərəfindən işğal olunduqdan sonra Ermənistan silahlı qüvvələri Laçın rayon mərkəzini intensiv olaraq ağır artilleriya silahları atəşə tuturdu. 1992-ci il mayın 16-dan 17-sinə keçən gecə Şuşa şəhərinin Turşusu deyilən ərazisindən və Ermənistanın Corus rayonu istiqamətindən hücuma keçən erməni ordusu mayın 18-də Laçını işğal edib. Tədbirdə diqqətə çatdırılıb ki, bugün Prezident İlham Əliyev tərəfindən məcburi köçkün ailələrinə diqqət və qayğı göstərilir. Bütün məcburi köçkünlər bu diqqətdən razıdırlar. Digər çıxışlarda vurğulanıb ki, işğal nəticəsində Laçın rayonunun əhalisi etnik təmizləməyə məruz qalıb, 300-dən artıq hərbi və mülki şəxs həlak olub və itkin düşüb. Hazırda 77 min nəfərdən artıq Laçın sakini Azərbaycanın müxtəlif bölgələrində məcburi köçkün qismində yaşayır. Ermənistan tərəfindən rayonda dövlət və özəl mülkiyyətə ciddi zərər yetirilib. Ermənistanın kəskinləşən hərbi təcavüzü şəraitində BMT-nin Təhlükəsizlik Şurası bir neçə qətnamə qəbul edərək Azərbaycan ərazilərinin işğalını pisləyib, Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və Dağlıq Qarabağın Azərbaycanın ayrılmaz hissəsi olduğunu bir daha təsdiq edərək işğalçı qüvvələrinin zəbt olunmuş ərazilərdən dərhal, qeyri-şərtsiz və tam çıxarılmasını tələb edib. Lakin Ermənistan BMT Təhlükəsizlik Şurasının qətnamələrinin tələblərini yerinə yetirməyərək işğal olunmuş Azərbaycan ərazilərinin ilhaq edilməsinə yönəlmiş siyasət yürüdür. Bildirək ki, Laçın rayonu 1930-cu ildən inzibati ərazi vahidi statusu alıb. 1835 kvadrat kilometr ərazisi olan rayonun 121 kəndi var. Elvin Qudratov, Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.